Dekabrın 18-də Belçika Nümayəndələr Palatasının Baş Məclisi tərəfindən qəbul edilmiş Dağlıq Qarabağla bağlı qərar nə tarixi, nə hüquqi, nə də meydandakı faktlarla uyğundur. Türkiyə ilə bağlı əsassız iddialar və ittihamların da yer aldığı bu qərarı rədd edirik. Oxuzun məlumatına görə bu barədə Belçika Nümayəndələr Palatasının Dağlıq Qarabağla bağlı Azərbaycanı tənqid edən və Ankaranın regiondakı sabitliyi pozan müdaxiləyə son verməyə çağıran qanun layihəsinə cavab olaraq Türkiyə Xarici İşlər Nazirliyinin yaydığı bəyanatda deyilir. Sənəddə bildirilir ki, qərar Belçikalı parlamentarilərin qərəzə davrandığının və daxili siyasətdə dar maraqların girovuna çevrildiyinin bariz nümunəsidir. Türkiyə Xarici İşlər Nazirliyi sözgədən qərarın Türkiyə-Belçika münasibətlərinə də təsir göstərəcəyini deyərək, bunun regionda sülhün və sabitliyin təmin edilməsi səylərinə xidmət etmədiyini bildirib. Bu cür qərarlar Ermənistanın həqiqətləri qəbul etmə müddətini gecikdirərək, məsuliyyətlərini boynuna götürməməyə təşviq edir deyə bəyanatda vurğulanıb. Ukrayna qırmızı zona ölkələri siyahısını bir daha yeniləyib. Bu dəfə siyahıya Ermənistan da adı daxil edilib. Bu barədə Nova Vlada Ukraynanın Səhiyyə Nazirliyinin saytında yer alan xəbərə istinadla məlumat yayıb. Qeyd etmək lazımdır ki, qırmızı zonaya COVID-19-a yoluxma sayı Ukraynadakından daha çox olan ölkələr düşür. Bu ölkələrdən Ukraynaya qayıtdıqdan sonra vətəndaşlar vdoma tətbiq etməsindən istifadə edərək 14 gün ərzində təcrid olunmalı və ya 24 saat ərzində bir PCR testi etməlidir. Testin cavabı mənfi olduqda özünü təcridə ehtiyac yoxdur deyə məlumatda bildirilib. Ermənistan öz sərhədlərinə qayıdır, əks halda müharibə başlayacaq. Ermənistanın baş naziri Nikol Paşinyan bugün Azərbaycanla sərhədi Zəngilan və Qubadlı istiqamətində son vaxtlar baş verən proseslər haqqında danışıb. Yeni Sabah Azın məlumatına görə o bildirir ki, Ermənistan Süyük vilayətində sərhədlərin demarkasiyasının yekunlarına əsasən özünün beynəlxalq səviyyədə tanınmış sərhədlərinə geri çəkilir və həmin sərhədlərin mühafizəsi üçün Rusiyanın sərhəd qoşunları cəlb olunur. Bugün Rusiyanın sərhəd qoşunları və digər qüvvələr Süngdə sərhədlərin mühafizəsinə cəlb olunub. Bu təhlükəsizlik nöqteyi nəzərindən yeni reallıqdır, Paşinyan belə deyib. O, Süngdə torpaqların verildiyi və ya belə təhlükənin yarandığı haqda iddiaları rədd edib. Bildirib ki, reallıq tamam başqadır və Ermənistan öz ərazilərindən 1 metr də olsun güzəştə getmir. O, Süngdə torpaqların verildiyi və ya belə təhlükənin yarandığı haqda iddiaları rədd edib. Bildirib ki, reallıq tamam başqadır və Ermənistan öz ərazilərindən 1 metr də olsun güzəştə getmir. Məsələ ondadır ki, həmin istiqamətdə Ermənistanın beynəlxalq səviyyədə tanınmış sərhədlərindən kənar sahələrdə Zəngilan və Qubadlı ərazilərinin işğal altında qalmış sahələrindən söhbət gedir. Hərbi əməliyyatların bərpa edilməsi ehtimalı yüksək idi. Və əgər orada belə eskalasiya baş versəydi, o zaman dalğa ortaya çıxacaq bütün nəticələri ilə birlikdə Süngik vilayətinə, Ermənistan ərazisinə də çatacaqdı, Paşinyan deyib. Xatırladaq ki, 10 noyabr üç tərəfli razılaşması əldə olunarkən Ermənistan qüvvələri hələ Zəngilan və Qubadlının bəzi həmsərhəd ərazilərindəki mövqelərini saxlayırdı. Dünən isə həmin razılaşmaya uyğun olaraq erməni silahları Ermənistan ərazisinin içərilərinə geri çəkiliblər. Zəngilan rayonunun 1992-ci ildə işğal edilmiş Arkənd kəndi də daxil olmaqla sərhədyanı ərazilərimiz Azərbaycanın nəzarətinə geri qaytarılıb. Sərhədlərin demarkasiyasına dair prosesin Qubadlı və Laçın istiqamətlərində aparıldığı bildirilir. Azərbaycanda Şuşa şəhəri yaxınlığında ərazinin minalardan təmizlənməsi zamanı Rusiyalı əsgər həlak olub. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Vestnik Qafqaza bu hadisədə məsuliyyətin Ermənistan silahlı qüvvələrinin xüsusən də Qarabağda minalanma ilə məşğul olanların üzərinə düşdüyünü bildirib. Bakı tam xəritəyə sahib ola bilməzdi, çünki Azərbaycan ordusu orada deyildi və erməni qüvvələri heç bir məlumat paylaşmağı düşünməyiblər deyə məqalədə bildirilib. Məgər erməni ordusu xaotik şəkildə minanı hara gəldi səpələyib və yerini də qeydə almayıb? Əgər belədirsə, bu Ermənistan Müdafiə Nazirliyinin səhlənkarlığını təsdiq deyə müəllif əlavə edib. Vurğulanıb ki, Ermənistan 10 noyabr müqaviləsini imzalamaqla quldur birləşmələrin etdiyi qanunsuzluğun bütün məsuliyyətini öz üzərinə götürüb. Ermənistan tərəfi minalanan sahə barədə mükəmməl biliklərə sahibdir. Lakin Rusiya tərəfinin davamlı istəklərinə baxmayaraq bu məlumatı bölüşmür. Bu səbəbdən də hadisə üçün məsuliyyəti öz üzərinə götürməlidir deyə Vesni Qafqazada qeyd edilib. Türkiyənin Qaziantep bölgəsində xəstəxanada oksigen balonu partlayıb. Yeniyavaz.com Türkiyə mətbuatına istinadla xəbər verir ki, Türkiyənin Qaziantep şəhərindəki xəstəxanada oksigen partlaması nəticəsində ən azı 8 nəfər ölüb. Hadisə ilə bağlı ətraflı məlumat veriləcəyi bildirilib.
Hadrutda o maşın xəyalım olub deyən hərbiçiyə Mercedes hədiyə alan tanınmış iş adamı Fərid Novruzi həmin hərbiçinin fotolarını paylaşıb. Yeniyavaz.com xəbər deyir ki, Novruzi fotoları sosial media hesabında paylaşaraq sözügedən hərbiçinin adının Rasim Muxtarov olduğunu qeyd edib. O, eyni zamanda qəhrəmanımızın komandiri Amil Orucovun da fotosunu paylaşıb. Daxili İşlər Nazirliyi vətəndaşlara müraciət edib. Din mətbuat xidmətinin müraciətində deyilir. Hər birimiz şəxsi məsuliyyətimizi artırmaqla koronavirus infeksiyasının doğurduğu təhlükəni bir an belə unutmamalı, özümüzü, doğmalarımızı və ətrafımızdakı insanları qorumalıyıq. Biz qorxunc virusa birlikdə karantin qaydalarına riayət etməklə qalib gələ bilərik. Biz birlikdə daha güclüyük. Vətən müharibəsinin şəhidi Alışov Samir Cəlilovun ailəsinin ağır ev şəraiti və inşa etdirdiyi evin tikintisinin maddi imkansızlıq səbəbindən yarımçıq qaldığı nəzərə alınmaqla sosial tərəfdaşın dəstəyi ilə həmin evin inşası davam etdirilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən Yeniyavaz Kama verilən məlumata görə Nazirliyin əməkdaşları ötən ay həmin ailə ilə görüşmüşdülər. Hacıqabul rayonu Quvalvaloğlan kəndində yaşayan ailənin yaşayış şəraitinin ağır olduğu nəzərə alınaraq Nazirlik sosial tərəfdaşın dəstəyi ilə ailə üçün ev tikintisini öhdəsinə götürmüşdü. Qısa müddətdə bu işlərə başlandı və tikinti yaxın vaxtlarda başa çatdırılacaq. Şəhidin valideynləri üçün qısa müddətdə özünün məşğulluq proqramı çərçivəsində kənd təsərrüfatı sahəsi üzrə kiçik təsərrüfat da yaradılıb. Müharibədə çoxsaylı qəlbə yarası almış Elçin Səmədovun ailəsinin də ağır məişət şəraiti olan vaqon evdə yaşadığı nəzərə alınmaqla sosial tərəfdaşın dəstəyi ilə ailənin mənzillə təmin edilməsi də qərara alınmışdır. Nazirliyin sosial tərəfdaşı olan şirkət tərəfindən ailəyə artıq 3 otaqlı mənzil təqdim edilib. Elçinin anası isə işsiz olduğu üçün öz istəyi ilə sosial xidmət sahəsində işlə təmin edilib. Ermənistanın baş naziri Nikol Paşinyan İrəvanda növbəti etiraz aksiyası ilə qarşılaşıb. Yeniyavaz.com Ermənistan mətbuatına istinadla xəbər verir ki, müharibədə məhv edilən bir qrup erməni hərbiçilərinin yaxınları qəbristanlığa girməyə çalışan Paşinyana mane olub. Hadisə yerində çox sayda polis etirazçılara müdaxilə edib. Koronavirus pandemiyasının yayılmasının qarşısının alınması məqsədi ilə ölkəmizdə tətbiq edilən xüsusi karantin rejiminin müxtəlif yollarla pozulması hallarına qarşı prokurorluq orqanları tərəfindən kompleks və ardıcıl tədbirlər davam etdirilir. Baş prokurorluqdan verilən məlumata görə vəzifəli şəxslər Cahangirli Pərviz Vasifoğlu və Kərimov Elçin Rafiqoğlunun icazə Qovaz portalına saxta məlumatlar daxil edərək ölkədə mövcud olan sərtləşdirilmiş xüsusi karantin rejimi dövründə vətəndaşların qanunsuz olaraq sərbəst hərəkətini təşkil etmələri faktı ilə bağlı toplanmış materiallar əsasında baş prokurorluq cinayət təqibindən kənar icraatlar idarəsi tərəfindən Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 211.1-ci maddəsi ilə inzibati xəta haqqında iş üzrə icraat başlanaraq toplanmış materiallar baxılması üçün aidiyyəti üzrə Yasamal rayon məhkəməsinə göndərilmiş və məhkəmənin müvafiq qərarı ilə hər iki şəxs barəsində inzibati həbs növündə tənbih tədbiri tətbiq edilib. Baş prokurorluq xəbərdarlıq edir ki, xüsusi karantin rejimi qaydalarını pozmuş şəxslər barəsində qanunvericilikdə nəzərdə tutulmuş tədbirlərin görülməsi təmin ediləcək. Sabaha gözlənilən hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata görə, sabah Bakıda və Abşeron yarımadasında arabir yağış yağacağı, yarımadanın bəzi yerlərində intensiv olacağı gözlənilir. Cənub-şərq küləyi gündüz mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 5-8, gündüz 8-10, Bakıda gecə 5-7, gündüz 8-10 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 770 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 80-90% olacaq. Xidmət hava ilə bağlı xəbərdarlıqda bildirir ki, dekabrın 20-sində Bakıda və Abşeron yarımadasında arabir yağış yağacağı, yarımadanın bəzi yerlərində intensiv olacağı gözlənilir. Dekabrın 20-sində Azərbaycanın rayonlarında hava şəraitinin yağmursuz keçəcəyi, lakin gündüz bəzi yerlərdə arabir yağış, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Arabir duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-5 dərəcə isti, gündüz 8-12 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 0-3 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, Abşeron yarımadası meteoroloji amillərin zəif və mülayim tərəddüdü meteo həssas insanlar üçün əsasən əlverişli olsa da, rütubətli hava şəraiti bəzi insanlarda narahatlıq hissi yarada bilər.
Azərbaycan Silahlı Qüvvələrinin həyata keçirdiyi əks hücum əməliyyatları nəticəsində işğaldan azad edilmiş Cəbrayıl rayonunda təhlükəsizlik tədbirləri gücləndirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan bildirilir ki, Cəbrayıl rayonunun ərazisində rayon polis şöbəsinin əməkdaşları və daxili qoşunların hərbi qulluqçuları xidməti fəaliyyətini davam etdirir. Rayon ərazisində postlar qurulub təhlükəsizliyə tam olaraq nəzarət edilir.